Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz də şükür yaxşıyıq. Baxın orada nə var? Dünənləri otağa zaldakı şkafına paryetka saldım. Orada istədim bir iki dənə polkanı belə boş saxlayam. Elə iki dənə hardasa bir ensiz yerdən, bir dənə enli yerdən boş şkafım, polkam qaldı. Bunu da gətirdim. Dedim bu varımıydı. Deyirdim sirçə tam hazır olsun. İçinə yığım. Düzdür, bilmirəm hara qoyaram. Stolun üstündə saxlamaram. Çünki həm sirçə qabım var burada, həm də belə çox da bilmirəm. Belə nə görsən? Görsən belə dursa pis olmaz. Həm xoşuma gəlir, həm də nəsə çox da belə bilmirəm, qərarsızam. Siz də bir fikir bildirərsiniz də, deyərsiniz, qoyum ya burada qalsın ya yox. İndi gətirdim, sirçə boşaldım içinə. Məncə bunun içində də qəşəq qalar, sirçə tam hazır olar. Çünki belə qablarda da sirçə saxlayırlar da. Sirçəm baxın, belə çöküntü, su çoxdur və hələ açıq rəngdədir. Tam belə, tam sirçə halına düşməkdir. Bir haradasa yarım litrlik banka sirçəni istifadə elədim, qutardım. Tam belə sirçənin tamını hiss eləyə bilmirdim. İyisi sirçə idi, amma dadı sirçənin tamı gəlmirdi. Suya qatanda daha doğrusu. İndi bilmirəm, bunun içinə tökəndə çöküntüsüz qalmaz görəsən. Çöküntü onu biraz da mayalandırır da, çöküntüsüz qalsa mayalanmaz. Qarışdırdım tökdüm ki, tortasından bunun içinə də girsin, bunu mayalandırsın. Təmiz süzüləndə oca mayalanmır yaxşı. Neçə vaxt deyirəm çıxanda alma alım. Ay! Yaxşı qal qoymuşdum altına. Alma yarımdan çıxır ki, alma alın. Təzə sirkə qoyam. Müvəqqəti qoyuram bura, siz mənə deyərsiniz. Dursun burada ya götürüm. Bu arada qonaqlarım hələ buradadırlar, getmədilər. Filan ki, bizim söhbətimizdən hamı elə fikirləşib ki, bu günləri gedirlər. Yəni, bir iki günə gedirlər daha doğrusu. Sadəcə dünənləri biraz lazımsız paltarları, uşağın balacalaşmışları yığırdı, hazır da, yəni sunkanı hazır edirdi. Yəni bugün getməyiblər, buradadırlar. Yəni ki, bir gün, ya iki gün, bəlkə vloglarda görərsiniz, amma hələ buradadırlar. Burası yadına düşmüşsən Cünayın. Sizlərə təşəkkür eləmək istərdi, çünki baş qarışır, vaxt olmur, belə. Evdən çıxdım, Pütörçkə dastavka boksu var, ozonun. Orada ayana sahaca qız eləmişdi yaxı o təfələri, xalanın adından. Xoşma gəlmədi, Orxan baxmışdı şəkildə. Elə də çobutluğu bilinmirdi, həm rəngi göy, pis göy gəldi, həm də ayana görə çox belə iri idi. Proqraması tapmadım, hansı proqrama ilə qoşmaq lazımdır telefona. Nəsə yaxşı deyildi firması.
Təzdən vəzirət eləyib, qaytarıb, başqasını zakaz elədim özüm. İndi gəlibdir burada. Dostavka yerim, buraya yazmışam. Çox evin yanında. Burada boks var, orada. Apar, yığac götürəcəm. Görək. Ay, nabır açıram. Mən də sevincək olmuşam, saatına baxmamışam ki. Bu şeyini, vaxtını, saatını neçə yazıblar. İndi yığıram, baxıram ki, eləmir. Göstərir, yoxdur. Baxam ki, yazır 17.00-dan gələcək. Amma çox vaxt tez gəlir. Məsələn, o gün mənim çayneyim də Orxan dedi ki, 5-dən yazıblar ki, çatacaq. Səhər-səhərdir böyle, gün ortaya yaxın idi. SMS gəlmişdi ki, çatdı. İndi görək, mənim ki, nə vaxt çatacaq. Onsuz birazdan çıxmalıyıq Cunayla mağazinə. İnşallah elə o vaxtlarda gələr. Bir də giriş-çıxış eləmənəm dəqiqə deyibə. Yollar da buz olur. Çünki o ki, su hər yeri ərimişdi, suya dönmüşdü. İndi həmən sular buz olub, şu qarın üstündə girmək olur. Hə? Express-ə girmişik. Sayınik üçün paket almışam. Bunlara baxın. Balacadır. 2 dənə aldım belə. Pendir falan doğrayıb ortaya qoymağa. Düzdür, mənim belə taxtadan şeyim yoxdur. Elə bir komplektim ki, bütün servisi belə taxtadan quram. Həmin isə aldım da, nə bilim. 150 rubl idi bir dənəsi. Gəldik, gələn kimi də mən də xəmir yoğururam, pizza xəmiri. Düzdür, başlığını çəkməmişəm. Su, duruş, bir qaşıq pesox, duz, bir dənə də xörək qaşığı, qatıq, haradasa bir 2-3 xörək qaşığı da duru yağ dövmüşəm. Üstə belə yoğururam. Xəmrimi qoyuram mayalanmağa, pendirimi tiorkalayıram. Pizza üçün hazırlayıram. Sosiska, kalbasa, onları doğrayacam, yığacam. Mayalanana kimi hazır dursun. Sonra da fix price-dən aldığım taxtaları yağlayıram. Mən həmişə belə doğrama daskasıdır, belə taxta qablardır, nə alsam, buna birinci semşka yağı ilə yağlayıram. Bir gün semşka yağının içində qalır. Elə olur ki, elə material olur ki, yaxşı çəkir, tez 1-2-3 dəfə yağlayası oluram. Belə yağlayıram, bir gün qalacaq. Gələndə mağazinə. Yatıbdır bayaqdan, kırtqasının içində yine. İndi donmuşam, bax, hani hamı deyici darıq acıq Məhəmməd Əli gedəndə. Pizza xəmirimdə qoymuşam, mayalansın. Bax, bax. Özdən pişirəcəm. Hə? Avadqıca. Hamı darıq acıq iyi səndən yana. Fıstıq. Tatlıdır, baxın, tatlı adamdır. Son cünlərimizdir, son cünlərimiz. Balam giləcək, bizi tək qoyacaq. Qoy, indi soyundurazım. Dambuz. Dambuz. Fıstıq. Güzü. Dədi. Şirin. Can. Əzirləm, maha. Yerəm sənə. Qubuş, o qubuş. Götür, makarnalarını tutdum, sən götür. Sən ayın dayanmadı, ye ki biz özümüz soyunduraq. Topuşuya. Qılı topuşuya. Mama, bax. Nə gülürsən sən, nə gülürsən. Ay Şirin, ay Seker. Burada danışa danışa doldururdum.
Sadəcə gördüm evdəki hamı səsi gəlir. Məcbur səsini kəsdim və hızlandırdım ki, belə deyim. Torbaları doldururam. Çay da dəmlədik də, içdik də, razı da qaldım, onu da deyim. Belə hamısını qaba yığdım bankanın içinə. Vəsəl, asan. Fix price-də mütləq bir də alacağım. Pizza peynirinin hamısını doğramadım, qoydum böyrünə. Lazım olsa doğrayacağım. Burada 3 tirə kalbasa var, səsika var, kalbasa var, viçina var, bir də belə salyam kalbasa var. Bir dənə belə bibar götürdüm, azca qızarmış marazenika qoymuşdum onunla, bir dənə pomidor. Bəlkə hansısa birisini elə eləyərəm. Burada təmiz, tək toyuq qabasasıdır, bunu elə eləyəcəm. Belə başlayaq. Yenə, nə deyirlər, plətənin üstündə tavada hazırlayacağım. Çünki duxovkam yaxşı pişirilir bəlkə. Eləyəcəm bir pizza pürəsi. Eləyəcəm balama. Sən nə açdırdın bu cəsbosunu? Gidə pizza oza pişirək. Gidə. Hasretinlə yandı gönlün. Yandı, yandı. Söndü gönlün. Bazına düşe, cemaatı sesi bazına düşe, bazına. Pişirdik de, yedik de, bir bundan, axırda pişirdiğimden kaldı biraz. Çok da geçe çıxdı pizzalar. 2 dənə də içindən, yəni 2 dənə pizzalı xəmirim qaldı, biraz içindən qaldı. Qoyacam xaldəyəkə səhər günüz pişirərəm, səhər gün orta. İndi pişirsəm heç kəs yeməyəcək. Qalsın burada. Üstünü örtüm indi.
Öptüm. Аня, та ты мне сам губа носу на. Все, до свидания. Мы вас не звали. Смотри, твоя бегу на дно. Все, всем рекомендую. Nerede düşüyorum? Ne indirelim ki? Boku pay, kendi işe pışırız değil. Ali yüzü. Ne bileyim. Очень быстро заканчивается зарядка. Просто бомба. Покупайте на всех соцсетях. Если будут жалобы ко мне, мне не пишите, я за ни при чем. Потом, блин, ну что ты кушаешь, а? Ну что ты кушаешь, а? Я только что покушал. Видишь, подарил Саш. Пошли дальше. А аккуратно стол можно обрезаться. Тут твоя водичка, хочешь попей? А, нет, у тебя уже есть своя. Так, пошли. Экскурсия, Саш. Ну, пошли в другую комнату. Sen ona taşır dedin ama gene hiç bilmiyordun. Sen farklı şey göstersen yeni şey göstersin. Bu kadar olsun. İnşallah sevir ve beğenir izlediğiniz bir vloglar. Sağ olun, hələlik, səhər. İnşallah görüşərik.